Ruslan, hoş geldiniz stüdyomuza. Ruslan, dünən bir çox məqamlar var idi. Mən dünənki kadrları zəhmət olmasa, Sevinç xanım əlimizdə varsa, zəhmət olmasa dünənki günlə bağlı, Anna ilə bağlı. Rafiq bəy, dünən siz getdiniz ora və Noruz da orada oldu, siz de orada oldunuz, Təranə xanım da orada oldu və məmmalı nə gəldi sizə? Bəli, Zaur müəllim, dünən biz səhər saat 10-dan gecə 1-ə qədər jurnalist araşdırması və psixoloji peşə müşahidələri aparmışıq. Və mən lap əvvəlcədən sizə bir sözü demək istəyirəm ki, mən bugün sizə çox dəhşətli bir faktları danışacağım. Və hətta xanımın taleyi barədə çox dəqiq bir məlumatı olan bir insanın adını verəcəm sizə. Bəli, bəli. Çox maraqlı. Bəli. Bunun və nəyə əsasən qənaətə, nədən qənaətə gəldiniz buna və niyə əminsiniz ki, dəqiq... Bəli, Zaur müəllim, mən qeydlər aparmışam. Hələ, adı əgər... deməzdən öncə qeydlərinizi deyin. Bəli, bəli, yox, adı deməyəcəm, sizin icazənizə mütləq deyəcəm. Amma mən çox istəyərdim ki, həmin insan özü sizə məlumatı versin. Əks təqdirdə mən mütləq deyəcəm. Deməli, Zaur müəllim, gəlin belə eləyək. Mənə mümkün qədər bir dəqiqə yarım tam vaxt verin Buyurun, ki... Buyurun, tam ixtiyarınızdadır, Faiq, bir balaca səsimizə... Deməli, Zaur müəllim, biz ilkin olaraq ehtimal qəbirsanlığı götürdük. Və bu bizim üçün çox manevr edici bir priyom idi. Həmin qəbirsanlıqda, biz getdiyimiz həmin qəbirsanlıqda xanımın yaşadığı kənddən heç kəs dəfin olunmur. Və bir şey də sizə deyim ki, o xanımın həmin qəbirsanlığa ömrü boyu ayağı dəyməyib. Bir, deməli, gəlin belə bir məsələyə yanaşaq. Biz araşdırma nəticəsində müəyyən edildi ki, kameraya düşüb xanım və kameraya xanım bu istiqamətə düşüb. Kərəcə kəndinə gələn tərəf. Bəli, bəli. Kərəkə kəndinə yox, öz kəndlərinə yox, Kərəcə kəndinə. Bəli, bəli. Və kameraya düşüb və bunu isə polis deyib. Bizim hörmətli vəkilimiz məni mütləq təsdiq edəcək ki, cinayət təqibi barədə məlumat araşdırılarkən, əgər itmiş bir şəxsin kameraya düşməsi müşahidə edilirsə, mütləq qaydada tanınma aparılmalıdır, bir mənalı. Və qohumlarına, yaxınlarına tanınma. Mütləq ki, yəni bu sizin ananızdırmı? Və hətta neytral bir adama da o tanınır, görsədilməlidir. Bu görsədilməyib. Polislər görsətməyiblər, deyilənə görə. Amma bu tamamilə səhvdir. Mümkün deyil. Hüquq mühafizə orqanlarında əgər axtarışda olan itməsi və s. barədə vətəndaş hansısa bir müşahidə kameralarına düşübsə, o mütləq görsədilməlidir. Bu bir mənalı yalandır. Yalanı kim deyir? Bizə deyən Novruz. Yəni hələlik biz Novruz barəsində danışırıq. Novruz, ikinci bir tərəfdən. Deməli, Novruz... Biz Novruzla, mən Novruzla qəbirsanlığın ərazisini axtaranda orada uçurum bir yer var idi və ehtimal elədik ki, axtardıq və o uçurumun o tərəfində bir, üzr istəyirəm, başqa bir adını tapa bilmirəm, ayaq yolu formasında bir putqa var idi və mən Novruzdan... Tualet. Bəli, Novruzdan xahiş elədim ki, Novruz, ora bir bax. Novruz kamera, o yarğanın deyək də, o tərəfindən getdi, baxdı ora, açdı, qapını baxdı və dərhal da mənə dedi ki, bu 2-3 gündə olub. Bilirdi axı bu 2-3 gündür bura qoyublar bunu. Bir dəqiqə, xahiş edirəm, bir dəqiqə. Deməli, bu belə. İkinci bir dəqiq məlumat ki, mənim ağzımdan yaxma götürülüb. Yəqin yenə bizim vəkilimiz təsdiq edəcək. Yaxma, DNT analizi o halda götürülür ki, deməli, DNT analizi 3-5 gün ərzində atalıq müəyyən edilə bilər, uzada bilərlər. 10 min il ərzində əgər hansısa bir sümükdən arayış götürülürsə, analiz götürülürsə, ən pis halda 3 gün, 30 gün ərzində götürülür. İkinci vacib olan bir tərəf, hüquqi tərəfdən götürsək, peşəkar mütəxəssis tərəfindən götürülür, sterilizə olunmuş qaydada, izolyasiya olunmuş halda aktlaşdırılır, protokollaşdırılır və onu analiz verən adamın imzası ilə təsdiq edilir ki, bu adam verdi və o tibbi personal tərəfindən götürülməlidir. Digər bir tərəf, Novruz bizim işlərimizin bütün başdan ayağa qədər yaddaşım zəifdir, yaddaşım itib deyə təkrar-təkrar bizə onu vurğuluyordu.
Və mən ondan soruşanda ki, sizi yaxmanı nə vaxt götürüblər, kameraya nə vaxt düşüblər, tarixlərin heç birini bizə demədi. İndi baxın, insanın polisə həyatında bir-iki dəfə yolu düşür və yaxud yaxmanı bir-iki dəfə götürürlər. Ana ilə bağlı olan sübutlarla bağlı yaxmanı insan tarixini necə unuda bilər? Bu mümkün deyil. Ən vacib məsələ. Deməli, biz qəbirsanlıqda... Ümumiyyətlə, yaxma götürüldüyünə inanırsınız. Qətiyyən, götürülməyib. Yalandır. Mən sübut eləyəcəm, narahat olmayın, mən məsuliyyətimlə danışıram bunları. Mən sübut eləyəcəm, yaxma götürülməyib. Digər, xahiş edirəm. Digər bir məsələdə bizə, biz qəbirsanlıqda axtarışlar apararkən, bəli, ehtimallarımız oraydı və sonradanla studiyada əyləşən bir insan təngənəfəs, efir başlayandan 3 dəqiqə sonra, mən telefonda baxdım, təngənəfəs yaxınlaşdı ki, mən televiziyada gördüm, gəldim. Həmin adamın başında idman papağı, şalvarının balağında qurumuş palçıqlar, yəni bu adamın evdə oturub əyləşib televizora baxan tipi deyil idi. Və sonradan soruşdum ki, sizin telefonunuz var, dedi, yoxdur. Bundan önəmli daha vacib bir tərəflər. Novruz bizə təkrar israrla sübut eləməyə çalışırdı ki, mənim anam saat kamerada ağzı o tərəfə düşüb və yaxud və s. bu saatda burada olub. Amma biz sonradan sizin köməyinizlə müəyyən edildi ki, xanım, saat 3-dən 4 arasında həmin kənddən kameraya düşdüyü yerdən 8 kilometr aralıqda digən bir kənddə olub və sübuta da yetirildi. Getdik, həqiqətən də xanım orada olub. 8 kilometr ayağının burasını it dişləmiş bir xanım necə saat 3-də kənddə görülüb kameraya düşübsə, 3-də o kənddə olub. 8 kilometr aralıqda. Sonra, deməli, və çox müəmmalı bir tərəf, vacib olan bir tərəf. Ayın 13-də xanımın itdiyi ehtimal edildiyi bir halda, ayın 14-də Mallı Şıxlı kəndinin cavanları yığışaraq axtarış aparıblar. Tarixi səhv dedim. Mən əvvəl hamını samirini... Xahiş edirəm, tarixi deyim. Yox, tarixi yadımda deyil, deyəməm. Bir dəqiqə, bəs xahiş edirəm, danış bircə dəqiqə. Çox maraqlıdır ki, tarix heç birinizin yadında deyil. Zahar müəllim, 13-də itib. Mən orada araşdırdığı materiallara görə 14-ü və 15-i sosial şəbəkə üzərindən qardaşımızın təşəbbüsü ilə qrup yaradılıb, kəndin cavanları xanım axtarıblar. Axtarılıb, 2 gündən sonra Novruz tərəfindən axtarış dayandırılıb. Bir həftə axtarılıb. Bəli. Bir həftə axtarmışıq. Bir həftə, 10 gün. Bəli. 10 gündən sonra Novruz tərəfindən dayandırılıb və mən Novruzdan dəfələrlə soruşdum müəyyən çarpaz suallar və yaxud araşdırmalar ki, hər dəfə tarixləri unutmaq, bizi azdırmaq, qəbirsanlıqda 4 saat bizim axtarımıza baxmayaraq, gecə saat 8-də, 7-də dedi ki, bəli, mənim anamın saat 4-də bu kənddə olmasının xəbərim var, mən də axtarış eləmişəm. Nədən bizə demirdi onu? Və mən böyük ehtimal hüquqi araşdırmalarda saxtakarlıq etdiyinə görə yaxıma götürülüb, kameraya düşüb, hüquqi cəhətdən yanlışdır, tanınma aparılmalıdır, bir mənalı. Və digər bir məsələ ilə bağlı deyir ki, 4 ulduzlu olan bir adam gəldi, yaxmanı götürdü ağzımdan, oradan buradan çıxdı getdi. Yaxmanı götürmə proseduru qaydaların Əkbər müəllim məndən də yaxşı bilir, ağzın orasından burasından götürmürlər. Və 4 ulduzlu rütbənin hərbi xidmətdə olmuş adam bilmirmi rütbəsi nədir? Tamamilə yalandır və mən məsuliyyətlə bildirirəm ki, xanımın harda olmağından bu dəqiqə oğlunun xəbəri var. Bir saniyə, bir saniyə, lütfən, lütfən. Və digər bir faktları da mən... Lütfən, lütfən, lütfən. Nəyə əsasən düşünürsünüz ki, Novruzun bundan xəbəri var? Digər daha bir faktları da... İstəyərdim özü etiraf etsin, əks təqdirdə mən adlarla danışacağım. Məllim, faktlarla deyəcəm sizə. Siz söhbətinizdən belə çıxır ki, görəmən... Siz dünən axşam, mən peşəmi... Qismən bilirəm və mənim kifayət qədər təcrübəm var. Mən dünən axşam bəzi məlumatları biz araşdıranda, mən araşdıranda, Tərna xanımın köməkliyi ilə sizin səsiniz batdı, siz danışa bilmirdiniz. Səsim batdı deyilir ki, məllim, mən səsiniz batdı, xırıldadınız, səsiniz xahiş edirəm. Sizin sözünüzə ilə çıxır ki, biz 2 gün üydü açsusuz axtarırdıq. Biz neçə gün üydü sizin, bir dəqiqə. Sizin ananızla bağlı ipucu axtarırdıq, qəbirsanlıqda o kol-kos qalmamışdı axtarmayaq. Və siz xatırlayın, bütün proses yekunlaşdı, biz qardaşın atasının evində 10-15 nəfər əyləşib, sizin üçün rəqib mən idim, mən araşdırdım bəzi şeyləri, onun atası kənd ləhcəsi ilə, kənd saflığı ilə bir zarafat elədi mənə. Siz gülməkdən keçdiniz,
Heç kəs gülmədi. Sizi saxlamaq olmadı gülməkdən. Mən güldüm məli. Kamerada var. Baxın, və digər adlar var. Digər faktlar var. Tarix var, günlər var. Və mən əgər siz ananız digər çox ciddi faktlar var. Əgər siz ananızın itməyi səbəbi və yerini efirdə Zaur müəllimə gizli olsa da deməsəniz mən ad çəkəcəm. Və çək, mən faktları mən razıyam. Allahın da olsun çək. Əgər mənim anamdan xəbərim varsa, PC-dən sabah salamat çıxmayım. İkinci ki, mən nə dəli deyiləm, nə xəstə deyiləm ki, anamı gizlədəm, anamın yerini kimi çəkəyim. Oğlanın evinə hədə qorxuya gəliblər. Maşınla gəl, bir dəqiqə. Maşınla gəliblər, onun hədəliyiblər ki, sən başını bu işə qatma. Sənin iki uşağın var. O gələn adamlar, bir dəqiqə, o gələn adamlar kənd adamları olmayıb. Bir dəqiqə, maşının nömrəsini heç kəs görməyib, heç kəs tanımayıb. Onun ata evinin öz evində yaşadığını onlar hardan bilir? Və onun evinə gəliblər, qapısının ağzında deyib yoxa çıxıblar. Amma halbuki bunlar bütün günü ailəlicə bir yerdədirlər. Hardan biliblər onun evini? Və onun, o qardaşın, siz onun ayağına qədər minnətdar olmalısınız. O qardaşın sizin ananızın axtarmağında iddialı olduğunu kim bilirdi? Müəllim, axtarmam Allah canını sağ, Allah ölənlərə rəhmət eləsin. Bir yerdə axtarmışam. Mən onu tanımıram. Siz niyə dayandırmışsınız axtarışı? Axtarış dayandırmamışam. Müəllim, sən başa dönərəm. Mən axtarış dayandıran oğlan nə şöybəyə zəng eləməz, nə də anam da zəng eləməz. Şöybəyə zəng eləməz. Şöybədə sizdən yaxma götürülməyib. Götürülüb. Allah haqqı sübut eləyərəm onu. Müəllim, zaman müəllim, götürülməyib və qayda səhvdir. O cür götürüb heç bir dəqiqə. Bizim vəkilimizdən mən çox xahiş eləyəcəm. O həmin DNT analizini siz elə söz edin, vallahi cəmaət götürün. Kamera sizə niyə? Rafiq bəy, üzr istəyirəm. Oğlu... Əgər DNT analizi o vaxt götürürsə, ortada bir dənə trup olmalıdır, bir meyit olmalıdır. Olmaya da bilər, üzr istəyirəm. Olmaya da bilər. Naməlum, məlum olmayan, tanınması aşkar olmayan meyitlərin araşdırılması aparıla bilər. Yox, qəbul edirəm. Yəni olmuş olmalıdır ki, eləsinlər də. Tamamilə doğrudur. Bu bir. İkinci isə siz mənə dediniz ki, 2 gün bundan əvvəl polislər gəlib çayı da axtarıb. Bunlar önəmli deyil. Digər variant önəmlidir. DNT analizi ən pis halda 3-30 gün ərzində elan edilməlidir. Siz tarix mənə dediniz ki, itəndən 3-4 gün, 5-10 gün sonra gəlib götürüblər. Biz hesabladıq 50 günü keçib. Yox, mənim yadımdadır, Anna burada olanda söylədi ki, mən ATV-yə gəldiyim gün, keçən həftə, qardaşımla mənə zəng vurdular ki, gəlin yaxma verməyə. Kim? Zaur müəllim. Kəndimizin Çaskovsi zəng elədi mənə. Kəndin Zaur müəllim. Digər bu danışıqlarımla bərabər, bütün bunlarla bərabər və mən Azad iddia edirəm ki, Azad müəllimin nömrəsini verin, zəng eləyin. Siz getdinizmi? Bax siz ana getdim Azad müəllimin, Babəh müəllim zəng vurdu mə. Dedi ki, bəs nə olsun, bura gəlməlisiniz. Dedim bəs bacımın verilişə gedir. Mən özüm kətdiyəm. Dedi hə yaxşı. Dedi ad boy verdi. Təzən bir 2 saniyə keçərkən təzən yığdı. Dedi səncə. Dedim problem deyil, gəlim. Getdim, çıxdım ikinci mərtəbə, Babək müəllim dedi ki, gözlə, Azad müəllim yanında adam var, rəisin mavini. Nəsə, adam yola salınca sonra məni çağırdı yuxarı. Girdi Azad müəllim. Yaxma götürüldü mü səndən? Azad müəllimin yanına girdi, məni göndərdi də evcə, belə deyək, bu başın axırıncı otağa. Aha. Dördüncü cavan oğlan idi. Aha. Nəsə, əlində bax, bu uzundan bir şey idi. Dünən müəllimə də dedim onu. Aha. Mənə dedilər ki, analiz götürür. Dedim, bu nədən ötərdi müəllim? Dedi, çox ölüm tapılır. Yəni, aydındır. Ölən götürüldü insan, mü o səndən? Götürüldü. Dişlərimin dibindən soxuldu, buzca soxuldu. Fırladılar, o cümlə götürdülər. Aydındır. Mən qayıtdım, dedim ki, müəllim, bunu nədən ötər götürürüz? Dedi ki, baxma, o qədər meyit aydındır, tapılır. O meyitlərdə, i̇nsan, əgər tanınmaz halda olan meyitlər. Düşür. Bəli. Analiz, onu da dedi, övladlarından götürə bilir. Nə bacıdan götürülmür, nə qardaşdan. Ancaq belə ölən adam övladı kimcə ondan götürdü. Novruz kim götürdü? Kim? Sizdən götürən kim idi? Bir dəqiqə xahiş edirəm. Deyirəm nömrəsini verim. Kim götürübsə Azad müəllim. Sizin ağzınızdan su götürüblər. Kim idi götürən? Azad müəllim məni qardaş, göndərdi. Qardaş kim idi götürən? Adım bilmirəm də başa dönüm. Necə yan adım? Rütbəsi nə idi? 4 dənə ulduzu var. Bir nəfər idi götürən. Bir nəfər. Nə? Bir nəfər. Yo, bir nəfər götürdü. Bəli. Siz hara imza qoydunuz? İmza hara çəkdiniz? Ağ kağıza imza çəkdirdim. Nəyə çəkdiniz? Ağ kağıza. Zaur müəllim, bu hüquq mühafizə orqanları ona imza nə təri? Bir dəqiqə. Familiyamız, mamın familiyasının təvəllüdüm, bir də öz familiyamın təvəllüdümü yazdılar. Mən çox istəyərdim ki, bizim kriminalistika sahəsində çox peşəkar bizim mütəxəssislərimiz istefada olsa da belə
qoşula bilərlər. Sizin protokol qaydada aktlaşdırılmalıydı. Sizin bu su sizin ağzınızdan götürüldüyü. Əsas odur ki, bu adam o şöbədə olub. Şöbəyə zəng eləmək, Babəhlə və Azadlə mələqə salmaq və problem var ki, nömrəsi verdim və mən zəng eləyəm. Yaxşı, Rafiq bəy, məhz sizi, mənim yadımdadır ki, Novruz dedi ki, mən anam itəndən bir gün sonra gəldim. Mən 13 günü müəllim, belə müdürümün də nömrəsini verə bilərəm. Yəni 13 günü mən işdə olmuşam. Mənə zəng gəldi ki, mama itib, Bakıda olmuşam, bəli. 13 günü mən saat 9-da Bakıdan çıxıb getmişəm. Həmən gündə yol, özünüz bilirsə, qar yağdı, buz oldu. Gecə getdim, çatdım. Saat 4-də, 5-ə işləmiş, getdim, mən uzarda düşdüm. Mən evə çatanda saat 5, 6-da işləyərdim. Sən qalx oradan, o inqilab kişi gəlsin bura, zəhmət olmaz. Bağışlayın. 5, 6-da işləmiş ki... Raif Həsən də o kresloda elə. Evə çatdım mən. Mən 14-cü günü mən özüm də axtarmışam. Allah cənnə deyirəm, ölənlərə rəhmət etsin, balasını sağ olun. Mənə maraqlıdır ki, sizcə, bax, Ruslan, sizə gələn maşını heç xatırlamırsınız? Yox, mən elə bir ki, işdə olmuşam həmin vaxtı. Evdə kim olubdu onda? Ailəm olub. Xanımınız olub. Zəng gəldi ki, bəli, bir nəfər maşından düşməməklə, elə bir ki, bir ayaq maşında olub. Nətəzi, sağırıb deyib ki... Nə maşınıymış demədi? Aluminium tozurəkdə bir maşın olub. İndi, yəni, biz sovet maşına baxanda sovet maşını deyilir, biri... Orada xarici maşın tipli gedir. Qayıdı bir Ruslan hanı, deyib ki, Ruslan işdə. Deyib Ruslana deyin ki, öz işinə qarışsın, başına oyun açmasın. Baxçıya gedən bir övladı var, məktəbə gedən də iki uşağı var. Deməli, fakt olaraq bu söz deyilibdir də Ruslan gələn. Ondan sonra isə axtarış... Hansı ki, Ruslan axtarış üçün dəstək olub, kəndin bir neçə cavanları toplaşıblar. Bütün kənd cavanları. Hətta o gün mən orada baxdım, heç bir dəqiqənin içərisində bəlkə bir 50-60 adam toplaşdı ora. Bütün kənd cəmatı da bunda israrlıdır ki, o adam tapılsın, ortaya çıxsın. Və o gənclər toplaşıblar, Ruslanla bərabər axtarış eləyiblər. Bir həftə boyunca deyəsən axtarış gedib. Çox axtarmışıq, bəli. Axtarışdan sonra çox qəribə bir məqam və çox maraqlıdır ki, siz söylədiniz Ruslanın evi ilə bağlı. Əslində, Ruslan TikTokda canlı açırdı. Bəli, bəli. Xeyr, mən açmamışam. Mən kimsə misafirə qoşulmuşdum. Sən misafirə qoşulmuşdun? Bəli, misafirə qoşulmuşdum. Kimin misafirinə qoşulmuşdun? Anna açıb. Canını sən açmışdın. Misafirə Ruslan qoşulmuşdur. Bəli, qoşuldum. Tamam, o zaman gəlin belə deyək də. Sonra Rəvanın, bunların özü ilə, Noruzun özü ilə getdi şəhəri, Rəvan var, bunların müxbirləri var, kəndin müxbiri var. Bəli, bəli, bəli. Getdi o ilə şəhəri axtardıq, nə bilim, elə bir yerlərə getdi ki, yəni yorğan döşəb, elə bərbat vəziyyətdədir də. Getdi, yəni o, deyə bu qardaşın özü ilə də, yəni heç bir nəticə əldə eləmədik. Aha, və təxminən bir həftədən sonra da sizin qapınıza, sən işdə olanda, məhz maraqlıdır ki, əcəba sizin qapınızı, bax o maşın, məsələn, heç aidiyyəti olmayan bir adamsan da, simboli, xüsusilə də, üzr istəyirəm, yox, xüsusilə də sən üzün görsənməyib, müsafirə qoşulanda üz görsənmir də, səs gəlir ancaq, elə deyil. Və konkret olaraq, yox, üz görsənmir orada. Yox, xayiş eləm, qoy zarməm danışsın, üz görsənmir orada. Var, üz görmə var. Orada üzün görsənmişdir mi səni? Axşam çağıydı da, axşam bizi axtarışdı. Tamam, üzün görsənməyib də. Yəni, səni ən azı kənd cəmatından kimsə səsindən tanıya bilərdi ki, bu bizim Ruslandır, məsələn, Çərəcə kəndinin cəmatı tanıya bilərdi. Necə olur ki, birdən-birə bir həftədən sonra, mən sənə sual vermirəm, mənə maraqlıdır ki, qəribə gəlir ki, əziz ekspertlərimiz və əziz vəkilimiz, hüquqşünasımız Əkbər müəllim, adam müsafirə qoşulur. Axtarışda iştirak eləyir, aktiv iştirak eləyir pərdə arxası, pərdə önü canlı açıb iştirak eləmir, kimisə canlışına təsadüfən qoşulur da, ara sıra qoşulur. Necə olur ki, heç kimin evinə yox, məhz Ruslanın evinə gəlirlər ki... Və iki uşaq olduğunu bilirlər. Hə, və onun iki uşaq olduğunu bilirlər, tanıyırlar, onun ünvanı ilə Alnagilin əlaqəsi yoxdur, qohum deyirlər, doğma deyirlər, qan qohumluqları yoxdur, qapı qonşu deyirlər ki, bu adam qapının ağzında hər gün çıxsın, Alnagildə otursun. Ruslanın evinə və ailəsi bunu bildiyi halda, bunu gizlədirsə, Ruslanın orada belə ki, bizə məlum olan maraqları var. Əkbər mənim. Yox, mən bu halda... Mən bir şey söyləmək istəyirəm. Əkbər mənim, kənd adamlarıdır.
Yox. Kənd zəhmətkeş adamlardır. İndi bu niyə qorxuzmalıdır? Baxın, o zəhmətkeş bir insandır. Ehtiyat eləyib ki, əvvəla öz doğması olmuş olsaydı, o gedərdi polisə ki, mən anamı axtarıram, amma məni təhdid edirlər ki, ananı axtarma. Bir tərəfdən düşünüb ki, anam deyil, bacım deyil, xalam qızı deyil, cəmaatın itən adamına görə özümü niyə işə salıram? Elə qoy, mən sakit oturum yerimdə. Bu baxımdan o deyibdi ki, mənim nəyimə lazım? Mən əminəm ki, belə olub. Çünki əgər öz dayısı, əmisi, öz qohumu, öz doğması Allah uzaq eləsin, öz doğmalarından biri İraq olsun, olmuş olsaydı, anca, qanca, sonuna qədər gedərdi, deyərdə, mən niyə təhdid edirsən? Polis, mənim dünən qapıma gəlmişlər, mənə təhdid edirdi. İndi bir şey var. Gəl Ruslan soruşan, Ruslan, sən niyə bunu axtardın və cəmaatı nəyə qaldırırdın? Niyə kömək eləmirdin? Mən cavab verəcəm. Ruslan ayaqə qaldırmayıb. Ruslan eyni zamanda kömək... Əgər Ruslan yer çəkilirsə... Mən məsələdən gəliblər axtarışa, mən buradan bura kəndim... Bir dəqiqə, bir dəqiqə bağlı. Rafiq bəy. Zaur müəllim, biz həmin kənddə olduq. Rafiq bəy, üzr istəyirəm. Xahişim, bir dəqiqə üzr istəyirəm. Mən Ruslanam. Mən bir vicdan borcumu yenidir, Rafiq axtarıram. Sonra mənə Zaur gəlir, hədə qorxu gəlir, mən dayanıram. Deməli, mən neyə eləməliyəm onda? Bəli, siz qanunla hüququn tələb elədiyi nədirsə düz deyirsiniz. Əkbər məlim. Amma gəlin burada, təkcə, bəli, biz bunu aşılamalıyıq. Olar mən bir şey söyləyim. Yəni, biz bunu aşılamalıyıq, siz düz deyirsiniz. Belə olan təqdirdə insan hüquq mühafizə orqanına müraciət eləməlidir, polisə getməlidir, 102-yə xəbər verməlidir ki, dünənə qədər filankəsin adamı itmişdi, onu axtarırdıq. Dünəndən mənim gəlib qapımı kəsdilər, belə bir söz dedilər. Amma insanın içərisində balası, ailəsi, xanımı, nəsli, kökü söz konusu olursa, mövzu olursa, artıq mən haqlı, mən başa düşürəm, mən dediyim indi doğru deyil, amma siz dediyiniz doğrudur. Zaur müəllim, mən onun üçün gəlməz. Tamamilə doğrudur. Üzr istəyirəm. O günləri, baxdı ki, o kəndin ərazisində meyit tapılsa, Allah sağ tapılsa, meyit tapılsa, Ruslanın ailəsində kimi soğur ortalayacaq. Yəni, bu ailə təhlükəldir. İnformasiya bunu açacaq. Mənə başqa şey maraqlıdır. Rafiq bəy, mən üzr istəyirəm. Rafiq bəy, Əkbər bəy, mikrofonsuz danışmayın, lütfən. Rafiq bəy, hal-hazırda iki tərəfli yazdığı kağızda, yəni o qeydlərini yazıbdır. Burada Novruza qarşı bir ittiham olmasa da bir şübhə nəyə əsasəndir? Şübhə odur ki, Novruz damı bilir anasının başına nə gəlib və susturulub. Bəli, budur. Kifayət elədi. Məlim, valla yanlış səhv versən sən. Allah haqqa yanlış səhv versən. Novruz, sən mənə bir dənə başlasın. Bir sual verim, xayiş edirəm. Yaxşı, bir sual verim. Nur, siz o kişini tanıyırsınız? Aha, yaxşı. O adamın evindən biz yerləşdiyimiz qəbirsanlığa qədər televizora baxıb gəlib dediyinə görə neçə dəqiqə gəlib çata bilər? O adamın evindən. Evindən qəbirsanlığa qaça-qaça neçə dəqiqə gəlib çata bilər? Bəs dünən dediniz, mən onu tanımıram harada yaşayır. Dediniz, onu tanımıram. Siz 5 dəqiqə deyirsiniz. Zaur müəllim, dünən Tərana xanım mənə şahidliyə eləyə bilər. Mən soruşdum ki, siz niyə qaça-qaça gəlmişsiniz? Bu kimdir? Dedi, mən tanımıram onu. Deyirəm, bu onun... Siz kimi tanıyıram da, müəllim? Siz onun evindən ora 5 dəqiqəni necə tapdınız? Valla elə deyirsən, elə bir cəhər ki, mamı mən yox açam. Amma mamı başqa yerdən tapılsa, məndən incimə. Mən razıyam. Məndən incimə. Mamam başqa yerdən tapılsın. Məlumatınız kifayət qədər var. Səbirli olun. Rafiq bəy, mən əsla istəmirəm. Bir saniyə. İnqilab kişi. İnqilab kişi. İnqilab kişi. İnqilab kişi. İnqilab kişi. Zaur mən, bir dəqiqə üzr istəyirəm. Mən 10 dəfə inqilab kişi dedim, siz mənə qulaq asmırsınız. Baxın, biz burada kimsəni ittiham edə bilmərik, Rafiq bəy. Suçluya da... İcazə verin bir dəqiqə. İttiham eləyə bilərin, bilmərik Noruz. Bizim sizi axsaqqal, ya mən sizi durquzacam masadan. Lütfən keçin orada eləşin. Ya da sakit oturun. Siz bizə dünən bütün günü yalan danışmısınız. Bütün günü. Bəli. Siz dediniz ki, danışıb 5-6 nəfər deyiblər ki, eşitmişik. Filan kəsin yaz yerində, filan kəsin yaz yerində. Qadın bura düşüb. Amma biz araşdırdıq ki... Siz... Zaur müəllim, efir vasitəsilə də sizin bir dəqiqə xayiş edirəm. Mikrofonu götürün, müəllim. Özünüzü sabah deyirsə beləməyin. Burada oturanda sizin hamınızı sabahdırdı. Başda Zaur bəy. Siz axı dünən belə danışmadınız. Mən üzr istəyirəm, mən üzr istəyirəm bir saniyə. Rafiq bəy, Noruzdan analiz götürün. Özünüzü bilin danışın.
Resmen bilirim bunu, ben tam eminlikle size deyirim. Bəli, götürülübdür. Və bu bir. İkinci, deməli Novruz gildən, yəni o Ərəfədə rayondan bir meyit tapılıbdı. O da kişi meyidi olubdu. Ya da o da bir kişi meyidi olduğuna görə bu analiz götürülüblər. Götürülüb və bir neçə meyid üzərində bu analiz aparılıb. Zaur müəllim, bir məlumat da verim. Həmin onun anasının itən günü bir müəmmalı qətildə olub onların kəndində. Bəlkə və bu təkcə rayonda məsələyə görə. Baxın, mən sizə bir şey deyim, üzr istəyirəm. Hal-hazırda bunu söyləmək istəyirəm ki, əvvəla biz ittiham edə bilmərik. Çünki bu bizim ixtiyarımızda deyil. Siz psixoloq kimi fikirlərinizi səsləndirə bilərsiniz, lütfən. Bir saniyə, mən fikirlərimi tamamlamağa icazə verin. Sonra mənim fikrim yarımçıq qalır. Sonra götürüb tirajlayırlar ki, Zaur bunu eləmədi, Zaur onu eləmədi. Lütfən. Ya susaq, qulaq asaq. Lütfən. İqlab bəy, keçin ora zəhmət olmasa. Lütfən keçin ora. Keçin orada əyləşin. Keçin orada əyləşin. Keçin orada əyləşin. Yəni bizim istintak işlərinə müdaxilə etmək kimi heç bir ixtiyarımız yoxdur. Çünki bu biz sadəcə olaraq köməkliyi mənasında. Bəli, mən nəyi söyləmək istəyirəm? O analiz təkcə Göyçay ərazisində tapılan meyitlər üçün yox, o birbaşa Bakıya göndərilir və Bakıda morqlarda uyğunluq testləri aparılır ki, yaxın 30 gün ərzində məhz o analizi, bəli, o analizi götürdükləri gündən, itdiyi gündən, o analizi götürdüyü günə qədər hər hansı bir meyit tapılıbsa, məsələn, deyək, 30 gün sonra bu analiz götürülübsə, 30 gün əvvəl adam itibsə, bu müddət ərzində hər hansı bir morqda təzə, yeni meyit aşkar olunubsa, onlarla analiz aparılsın. Və bu analizin cavabları isə mənfi gəlib, yəni müsbət deyil. Çünki heç bir, o analizlər hələ də saxlanılır, çünki heç bir şeylə uyğun gəlməyib. Heç bir meyitdən uyğun gəlməyib. Məndən də götürəndə dedi, yəni meyit tapılır, onunla görə, yəni ancaq övladlarından götürmək olar da, yəni indi mən onu bilməyəm. Və kameraya düşdüyü deyilən qadın da sizin ananız deyil. Görürsən, bu da dəqiq məlumatdır. Amma deyəcəm ki, götür, bildiyin şey. Rafiq bəy, Rafiq bəy, üzr istəyirəm. Baxın, Rafiq bəy. Novruz, bir dəqiqə. Siz dünən mənə təkidən dediniz ki, mənim anamdır. Dediniz mənim anamdır. Dedim, görmüsünüzmü? Dedin ki, mənə görsətməyiblər. O mənim anam, bir dəqiqə. Anam demədim, məlum, sənin başlığı. Rafiq bəy, lütfən, mən sizə bir şey söyləyim, Rafiq bəy. Mənim hər kəsin peşəsinə, sənətinə, işinə, hər şeyə böyük saygım var. Sizə də bilirsiniz, nə qədər saygım var. Sizə nə artıracaq, xayiş eləyəm ki, danışımda düzgün danışın. Novruz. Mən fikrimi bildirəcəm. İnşallah, mamam canə deyirəm, tapılanda mənimlə incimə. Biz də onu arzuluyuruz. Novruz, o formada danışmayın, o sizi izahım eləməyin. Mən Yox, bütün Azərbaycanlarımız bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, belə reaksiya verməyiniz çox təbiidir, normaldır, siz nəyəsə itiraf etməyəcəksiniz. Bir dəqiqə, siz bəs... Rafiq bəy, Rafiq bəy, mən özür istəyirəm, mən özür istəyirəm, Rafiq bəy, baxın, biz burada xüsusi ittiham formasında çıxış edə bilmərik Novruza qarşı, əvvəla sizin bir psixoloq kimi yanaşmanız, insanların rəftarından gəldiyiniz qənaiyyətiniz, bu qənaiyyətinizdən doğan fikirləriniz saygı ilə yanaşıram, hörmətlə yanaşıram. Amma bu, biz də buna şərait və ya imkan yarada bilmərik ki, insanın ittiham olunsun burada. Çünki biz ittiham edən tərəf ola bilmərik, lütfən, ittiham olan tərəf ola bilmərik. Mən sizi başa düşürəm, fikirlərinizi də başa düşürəm və mən əminliklə nəyisə burada söyləyə bilmərəm ki, Novruz doğrudan da anasının itməsindən xəbərsizdir və ya xəbərdar deyil, heç nə barəsində məlumat verir. Məni burada yeganə narahat eləyən Ruslanın qapısına gələn avtomobil və Ruslanın bu məsələdə susmasını təhdid edən insanlar. Və mən də Ruslandan xahiş eləyərdim ki, bu məsələ ictimailəşdiyinə görə, əgər siz lazım bilirsinizsə, hüquq mühafizə orqanlarına yaxınlaşın və bu barədə mütləq şəkildə məlumat verin, əməkdaşlıq edin, çünki onların da işi rahatlaşsın. Ruslan, bilirsiniz, sabahlarım indi belə çıxır ki, bu adamın meyidi tapılanda və ya canlı haradansa tapılanda, bu adamla bağlı hər hansı bir xəbər gələndə, onda gəlib iki dəqiqədən bir sizin qapınızı mı kəstirəcəklər? Sabah siz özünüzü də təhlükədə qoymayın, mən düşünürəm, mən belə fikir düşünürəm. Mən qapıma gəlməyinə
Yani heç bir elə bir şərait yaratmamışam ki, kimsə mənə qapıma gəlsin. Amma bax sən işdə olanda, bax Ruslan, bax siz belə deyirsiniz. İşdə olun, mən övladlarım məktəbə vaxtı tamam. Getmədi. Ruslan, bax, emosional insansan, hiss eləyirəm ki, zəhmətkeş adamsan, əlləri qabarlı adamsan, bir loxma çörəyini əlinin qabarı ilə zəhmət çəkib qazanan insansan. Və vətən müharibəsi iştirakçısan, mənim saygım sonsuzdur sənə qarşı. Allah sənə can sağlığı versin. Borcumuz. Bəli, sənin o mərdliyin, şücayətin, o qəhrəmanlığını zaten o torpaqda sən göstərmisən Qarabağda. Bəli, sənin qapına heç kimin də cəsarəti yoxdur ki, o qapıdan həndəvərdən sən orada olur. Eyni zamanda heç kim bunu sustura bilməz, Zahir bəy. Və heç kim də səni susturmaq kimi şansı ola bilməz. Siz mənə rahat edən uşaqlarımın talihidir. Yəni bu üçün işdə olanlar. Ruslan, sabah Allah eləsin, hər şey yaxşı olsun, bir tərəfin fikirləşir. Meyit tapılsın kəndinizin qırağında, düzdür. Deyəcəklər, məlumat sən verir. O adam qapına gəlsə, pisliyi eləyəcəyini suğurtalanmışsan mı? Yox. Yox. Mən, bəs heç bu məni gətirənə dedim ki, mənim büyüncünü... Baxın, adam işdədir. Talihim sizə bağlıdır. Siz onu anladım, Zahir bəy. Adam işdədir, gəliblər, təhdid edirlər. Bəs bu adam işdən gələndən sonra araşdırmayıb mı? Amma baxın, evdə, baxın, bir şey söyləyim. Ruslan deyir ki, mən işdəyəm, xanımı zəng eləyir və söylür ki, Ruslan, qapımıza gümüşü rəngdə bir maşın gəlmişdi, nə bilim, xarici maşınıdır. İndi əminəm ki, onun xanımının o maşın markalarından... Məni təhdid eləyən xanım... insanın maşın nömrəsinə baxmaramı? Çox adam var ki, bilirəm, baxmaya da bilər. Sevgili Zahir bəy, xanımı pəkənə... bunu bu işdən çəkindirmək üçün özü bir albi qurub. Mən inanmıram. Yəni, onu nə sübut eləyək? Elə xanımlar bəlkə maşını... Bəlkə ola bilərmi ki, Ruslan bu işdən çəkinmədiyinə görə xanımı onu bu işdən çəkindirməkdən ötürü bu fikirləşdin ki, qardaş, əyyub olunu salama, gəl bir işinlə məşğul ol. Kəndə girən hər bir yad maşına, bax hərəmiz bir kətdən bir bölgədənik. Bax, Rafiq bəli, reklamlardan həmən sonra biz davam eləyəcəyik. Mən üzr istəyirəm, heç kimi bölmək istəmirəm.